Hər vaxtınız xeyir olsun, əziz birincilər. Bu gün sizə riyaziyyat dərsiindən səhifə 61 və 62-nin izahını verəcəm. Mövzumuz saat mözusudur. Açar sözlərimiz: saat, əqrəb və tamam. Əziz birincilər, saat dedikdə nə başa düşürük? Saatla zamanı, vaxtı ölçürük. Deyək ki, gün ərzində baş verən hadisələr arasında zaman müddəti keçir. Bax, həmin zaman müddətini ölçmək üçün saatdan bir qədər və saniyədən istifadə edirik. Araştırma və müzakirə hissəsinə baxaq. Samir və Ana futbol oynamaq üçün bazar günü meydançada görüşməli idilər. Əvvəl Samir gəldi. Bir qədər gözləyib getdi. Sonra isə Ana gəldi. Hər ikisi meydançaya gəlsə də onlar görüşə bilmədilər. Onlar niyə görüşə bilmədilər? Onlar görüşmək üçün müəyyən bir vaxt təyin etməli idilər və bu vaxtı təyin etmədiklər üçün Miqdançay eyni müxtəlif vaxtlarda gəldilər. Ona görə də bir-birinə görüşə bilməyib getdilər. Öyrənmək hissəsinə baxaq. Günün vaxtını dəqiq bilmək üçün saatdan istifadə olunur. Uzun əqrəb 12-nin üstündə olanda saat tamamdır deyilir. Məsələn, şəkildəki saat 7 tamamı göstərir. Çünki uzun əqrəb 12-nin üzərində, qısa əqrəb isə 7-nin üzərindədir. Deməli saat 7 tamamdır. İl gün 24 saatdır. Bələciyin hissəsinə baxaq. Saat neçədir? Biz sizin hələ ki 1-ci sinif olduğunuz üçün tam saatları keçirik. Tam saat nə deməkdir? Gəlin baxaq. Saatın üzərində əqrəbləri görürük. Bir qısa əqrəb. Bu gördüyünüz qısa əqrəb Digər isə uzun əqrəbdir. Qısa əqrəb saat əqrəbidir. Uzun əqrəb isə dəqiqə əqrəbidir. Dəqiqə əqrəbi saat üzərində 1 tam dövr, yəni 12-dən başlayaraq gəlib 12-nin üzərinə çatanda 1 saat vaxt keçir. Sadə əqrəbi 1 tam dövr edəndə saat üzərindən 1 tam dövr edəndə 12 saat vaxt keçir. Və saat əqrəbi gün ərzində 2 dəfə tam dövr edir. Ona görə də 24 saat edir. Bir dəfə fırlanın 12 saatda olur, ikinci dəfə də fırlanır, 12 saatda olur. 2 dəfə tam dövr edir. Baxaq. İndi isə saatlarımızı təyin edək. 1-ci saatda saat 1 saat, tamamdır, çünki saat dəqiqəvi 1-in üzərində, dəqiqə əqrəbi isə 12-nin üzərindədir. Baxaq. Deyək ki, qısa əqrəb 4-ün üzərindədir 1-ci saatda. Uzun əqrəb isə 12-nin üzərindədir. Deməli saat necədir? Saat 4, tamam. Saat 4 tamamdır. İkinci saata baxaq. Qısa əqrəb 5-in üzərində. Uzun əqrəb isə 12-nin üzərindədir. Deməli saat 5 tamamdır. 3-cü saatda baxaq. Qısa əqrəb 9-un üzərində. Uzun əqrəb isə 12-nin üzərindədir. Deməli saat 9 tamamdır. 4-cü saatda baxaq. 4-cü saatda qısa əqrəb 6-nın üzərində. Uzun əqrəb isə 12-nin üzərindədir. Deməli saat 6 tamamdır. Növbə səfiyə baxaq. Müstəqillik. Tapşırıq 1. Uyğunluğu müəyyən edin. Bizə müəyyən vaxtlar verilib və saatlar çəkilib. Saatlar qarışıq verilib. Biz isə verilmiş vaxtları saatlarla uyğunlaşdıracağıq. Saat 11 tamamdır. Baxaq. Qısa əqrəb 11-in üzərində, uzun əqrəb isə 12-nin üzərindədir. Deməli 11 tamamdır. Buna görə bu hissəyə gedəcək. Saat 2 tamamdır. Qısa əqrəb 2-nin üzərində, uzun əqrəb isə 12-nin üzərində olmalıdır. Deməli saat 2 tamamdır. Saat 8 tamamdır. Deməli qısa əqrəb, yəni saat əqrəbi 8-in üzərində. Uzun əqrəb, yəni dəqiqə əqrəbi isə 12-nin üzərində olmalıdır. Bu ortadakı saat olacaq 8, tamam. Tapşırığa baxaq. Saatlar 3 saatdan sonra neçəni göstərir? Qabəndinə baxaq. A bəndə. Saat neçədir? 3 tamam. 3 saatdan sonra neçə olacaq? 3 üzərinə 3 gələrik, olacaq 6 tamam. Yəni 3 saat sonra 6 tamam. B bəndinə baxaq. Saat neçədir? 9 tamam. 3 saat sonra neçə olacaq? 9-un üzərinə 3 gələrik, bədər 12. Deməli 3 saat sonra saat 12 tamam olacaq. C bəndinə baxaq. Saat neçə idi? 5 tamam. 3 saatdan sonra saat neçə olacaq? 5-in üzərinə 3 gələrik, 8 tamam. 3 saat sonra neçə olacaq? 8 tamam. Tapşırıqça baxaq. Saatlar 2 saat əvvəl neçəni göstərirdi? A bəndində. A bəndində saat neçədir? 4 tamam. 2 saat əvvəl saat neçəni göstərirdi? 2 saat əvvəl. Neçə olacaq? İndi 4-dürsə, 2 saat əvvəl saat 2 tamam olacaq. Aha, B bəndinə baxaq. İndi saat neçədir? Saat 2 tamam. 2 saat əvvəl saat necə imiş? 2 saat əvvəl tapmaq üçün 2 saat geri gedirik. 1 2 saat 12-nin üzərinə düşdü. Deməli 2 saat əvvəl saat 12 tamam imiş. 2 saat əvvəl hazır 12 tamam. C bəndinə baxaq. İndi saat neçədir? 11 tamam. 2 saat əvvəl neçə imiş? 11-dən 2 çıxırıq bərabər də 9-a. Deməli 2 saat əvvəl saat 9 imiş. 9 tamam. Bu tapşırığı da yazdıq. Növbəti tapşırığa baxaq. Məsələ 4-ə baxaq. Hansı hadisə əvvəl, hansı sonra baş vermişdir? Birinci hadisədən neçə saat sonra ikinci hadisə baş vermişdir? Bizə iki şəkil verilib. Sol tərəftəki şəkildə saat 7-dir. Pəncərə bağlıdır. Stolun üzərində güldanda gül və yeyilmiş alma var. Sağdakı şəkila baxaq. Saat 5 tamamdır. Pəncərə açıqdır. Güldan aşıb, içindəklər tökülüb. Stolun üzərində bir alma var. Baxaq. Hansı hadisə əvvəl? Hansı hadisə sonra baş vermişdi? 1-ci şəkildə saat 7, 2-ci şəkildə isə saat 5-dir. Saat 1, saat 7-dən əvvəl gəldiyi üçün və stolun üzərindəki alma yeyilməmiş olduğu üçün bunlardan bilərik ki, 2-ci şəkil daha əvvəl baş verib. 2-ci şəkil daha əvvəl baş verib. Ona görə 2-ci şəkildə 1 bir qoyuruq, 1-ci şəkildə isə 2 qoyuruq. 1-ci hadisədən neçə saat sonra 2-ci hadisə baş verib? O zaman biz saat 7 tamamlan. 7-dən 5-i çıxırıq, bərabərdir 2 saat. Deməli, birinci hadisədən 2 saat sonra pəncərə örtülüb, gül dandakı güllər yerinə qoyulub və alma isə yeyilib. Məsələ nömrə 5. Dizgi filmi saat bilmirik neçədir? Sual işarəsi qoyulub, tamamda başlayacaq. Yəni, dizgi filmi nə vaxt başlayır bilmirik. O, saat 3-dən əvvəl, 1-dən sonradır. Sizki filmi saat neçədə başlamalıdır? Deməli 1-dən sonra 3-dən əvvəl bu saat neçə olacaq? 1-dən sonra 3-dən əvvəl hansı tam saat gəlir? Əlbəttə ki, saat 2 tam. Deməli, sizki filmi saat neçədə başlamalıdır? 2 tamda. Cavab yazacaqsınız. Çizgi filmi saat 2-də tamamdə başlamalıdır. Məsələ 6-ya baxaq. Elxan həftədə 2 dəfə şahmat dərnəyinə gedir. Məşğələ saat 5-də başlayıb 7-də qutarır. Elxan həftə ərzində şahmat dərnəyində neçə saat məşğul olur? Bu məsələnin qısa yazılış formasını bu qaydada yaza bilərik. Dərnəyə gedir 2 dəfə. Dərnək başlayır 5-də, qurtarır 7-də. Həftədə neçə saat məşğul olur? Deməli dedik ki, bir həftədən 2 dəfə dərnəyə gedir və dərnək 5-də başlayır, 7-də bitir. Gəlin görək birinci nəyi tapacağıq. Birinci, dərnək neçə saat davam edir? Ən əvvəl onu tapacağıq ki, dərnək neçə saat davam edir. Dərnək 5-də başlayır, 7-də bitir. Ona görə 7-dən 5-i çıxırıq, bərabərdir 2. Deməli dərnək 2 saat davam edir. İkinci sualımız belə olacaq. Elxan həftədə neçə saat dərnəkdə məşğul olur? Dedik ki, dərnək bir gündə 2 saat davam edir. Elxansa 2 gün getdiyi üçün ikinci düzəlinə 2 iki gələcək, bərabərdir 4 saat. Cavabsa bu qaydada yazılacaq. Cavab: Elxan həftədə 4 saat dərnəkdə məşğul olur. Bununla da bugünkü izahımız bitdi. Sağ olun, gələn izahlarda görüşənədək.